görmüşəm, ellər görmüşəm. Bəh. Ellərin xasıdır, elan xasıdır da. Dönməz il qarından oğlu, qızı şirindir, söz-söhbət dilan xasıdır da. Ayağı düzəngah, arxası yalda. Sağında pənüstür bir güllü şaldı, əzgilli, çaxmaqlı qoşa hilaldı, kəsir beş böyük yol alxasdılar. Şəndə dağların çoğunu qarı, azıqan boluna kefin yuxarı, taxtapı sotaqda yana buxarı, şən keçir ömürdən il alxasdılar. Polat bu yerlərin oğlusan sən də, bax səni gəzdirir qürbətdə, gendə, ömrümün çoxunu yaşa vətəndə. Ağla alxastı da, gül alxastı. Allah sağ rəhmət edəsin. Allah rəhmət edəsin. Allah rəhmət edəsin. Çox gözəl yazıb. Çox gözəl yazıb. Gözəl, elə bir şey burdan duruş yazıb. Ayağı düzəncə, arxası yaldı. Sağında pənusluq bir güllü şaldı. Əzgilli, çaxmaqlı qoşa hilaldı. Yörək, kəsir beş böyük yol alxastı da. Baxıb yazıb, tüm baxıb. Baxıb da burada yaşayan adam olur. Burada yaşayın. Biraz da şairler de biraz yarattın bak bu şehirle keşfeledin alxastını bir daha. Ali, bizim alxastını beğendin, sizin alxastını daha doğrusu. Yaşamağı kabul edirsen burada. Torpaq yeri də bələtləmişəm. Bələtləmişəm mi? O ankerin yanlarında var aşağıda. Kəndə qoymayacaq. Qıraqlardan bir yerdən götürəcəm. Bəh. Kəşotusundan demədi, ne heç? Kəşotu qan tapar, deyir, dərman davası. Süzülür besədən bal alxasında, hə o var. Hə, deyirəm də o da var idi, keçən dəfə demişdin ağa. Oqlu örüşlərdən nasaq mal qoyur, yamaslar göz-gözə, dağlar qoymur. Min bir bərəkəti torpağı, suyu olur, hər məhsulu bal alxasında. Seçilmir çəməndən çöl alxasında, çox yəni, 15 kupletdir o. Dostlar, bayraqdan da yuxarıda durmuşuq, bayrağı biraz aşağıda bastırıb bizimkilər, biraz nisbət, hə? Bayrağı buradan bastırırlar. Həzə bayrağı buradan bastırırlar. Yəni, qaza bilmiş. Çək, bura daş var, yəni, əsker olmaq. Yox, işin olmaz ondan iş bu qazı şeyləmə olmuşdur. Gedək.